Operativ xəbər və vaxtında verilən məlumat informasiyanın mötəbərliyini təmin edir. Bunu nəzərə alan Qəbələ Müstəqil İnternet Televiziya və Radio Şirkəti bölgələr, o cümlədən həmin bölgələrin kəndləri üzrə müvafiq müxbir büroları yaratmağı planlaşdırır. Arzu edən və baş vermiş hadisələr barədə operativ məlumat ötürə bilən hər kəs ödənişli əsaslarla Qəbələ Müstəqil İnternet Televiziya və Radio Şirkəti ilə əməkdaşlığa dəvət olunur. Yaş məhdudiyyəti yoxdur. Müraciət üçün telefon 099 399 0036.